Kur'an-ı Kerim'in heç bir yerinde bu kitabın müqəddəs olması ilə bağlı bir ayəyə rast gələ bilməzsiniz. Heç bir ayə yoxdur. Bu kitabın çap olunduğu bu kağızdan və yaxud da bu kağızdan fərqi nədir? Sadəcə burada ərəbcə əlifbanın olmasıdırmı? Yəni o zaman belə bu məntiqlə çıxır ki, ərəb əlifbası müqəddəs. Biri yatır yuxuda görür deyir, Quran müqəddəs deyil. Biri deyəm deyir, heç şey Allahdan başqa heç nə müqəddəs deyil. Quranın özünə zidd danışır. Mən başa düşmürəm, biri mənə izah eləsin ki, Səfa ilə Mərvə niyə Allahın şuarıdır və niyə Allah deyir ona təzim elə? Əgər Səfa ilə Mərvə Allahın şuarıdırsa, ona görə ki, orada müqəddəs adamlar yol gediblər. Başqa nəsə? Allah açıq Quranda deyir ki, Fəxlə ənəleyk innəkə bil vadil müqəddəsi tuva. Ey Musa, çıxar çarıqlar bu, sən müqəddəs vadiyə daxil olmuşsan. Bu torpaq niyə müqəddəsdir bəs? Bəs deyirdin, Allahdır müqəddəs, Quran deyir ki, torpaq müqəddəsdir. Quran özü deyir.